Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. O, 28 il əvvəl Şuşanı məcburi köçkün kimi tərk edən zaman düşünməzdi ki, illər sonra Parisdə yaşadığı bir vaxtda Şuşanın azad olunma xəbərini alacaq. Bugün Bir Bax kanalında Şuşadan Fransaya uzanan bir Azərbaycanlı müğənninin hekayəsindən danışacağıq. Diqqətiniz bizdə olsun. Haqqında danışacağımız Qarabağlı müğənni Təranə Allahverdiyeva 20 ildir ki Fransada yaşayır. O, Şuşa ilə bağlı xatirələrini belə yada salır. Mən Laçında dünyaya göz açıb Şuşada böyümüşəm. Həyatımın ən gözəl, qayğısız illəri Şuşada keçib. Həyat yolu, alın yazısı deyilən bir anlam var. Yəqin mən də bu yollardan keçməliymişəm. Hərdən düşünürəm ki, görəsən Şuşamı, uşaqlığımı əlimdən almasaydılar, 28 il öncə həyatım hansı istiqamətə yönələrdi? Atam cərrah, anam fransız dili müəllimi olub. 5 il Şuşada 2 nömrəli rus dilli məktəbdə oxumuşam. 1992-ci ildə məcburən Bakıya köçməli olduq. Bütün həyatım, uşaqlığım, ailəm pərən-pərən oldu. Hər şey yenidən başlamaq məcburiyyətində qaldıq. Müvəqqəti çətinlikdir deyə-deyə sürgün həyatı 28 il uzandı. Bu yollar məni Şuşadan Bakıya, Bakıdan Parisə apardı. Bir çox Şuşalı kimi gözümü açandan musiqi ilə böyümüşəm. Yay tətillərində babam gilə, Laçına gedərdik. Babam istirahət edəndə muğam oxuyardı. Gözəl səsi var idi. Laçın həsrəti ilə köçdü dünyadan. Laçın dağlarının ətəyindən sonra Bakıya heç öyrəşə bilmədi. Babam Bakıda özünü qəfəsdəki kimi hiss etdi. Necə ki, Laçın quşunu qəfəsə salarlar. Bax, o cür. Şuşanı tərk etmədən öncə bir ilə yaxın top atəşləri altında yaşadıq. Gecələr zirzəmlərə düşürdük. Çünki şəhəri gecədən səhərə kimi atəşə tuturdular. Biz müharibə şəraitində də məktəbə getdik. Sonra valideynlərin bizi Bakıya, qohumlarımızın yanına gətirdi. Özləri isə geri döndülər. Köçkün olmaq elə bir haldır ki, bütün həyatın darmadağın olur. Evini, eşiyini əlindən alırlar. Uşaqlı, böyüklü, dünənə kimi birgə olduğun insanları öldürürlər. Tarixini, izini yox etmək istəyirlər. Şuşadan didərgin düşəndən sonra Bakıda musiqi təhsilinə davam etdim. Oranı bitirdim. Hər zaman oxuyardım. Musiqi məni başqa aləmə aparardı. Fransada universitetlə yanaşı musiqi yoluma da davam etdim. Bir neçə ildir ki, artıq Fransada peşəkar vokalçı kimi fəaliyyət göstərirəm. Bakıda caz festivalında iştirakim, Vagif Gərayzadə ilə tanışlığım və Fransada caz musiqiçiləri ilə həmkarlıqdan sonra sənətimdə daha çox caz üslubuna yer verdim. Artıq 20 ildir ki, Fransada yaşayır, burada mədəniyyət xadimi kimi fəaliyyət göstərirəm. Çıxış etdiyim səhnələrdə hər zaman Azərbaycan həqiqətlərini çatdırmağa çalışmışam. Fransada çox güclü erməni lobbisi var. Fransızlar Azərbaycanı demək olar ki, ya tanımırlar, ya da ki, az tanıyırlar. Erməni əsilli fransızlar illərdir ki, burada yerləşib. Hazırda cəmiyyətin mühüm sahələrində onlar nüfuslu mövqə tutublar. Fransada media, siyasət, mədəniyyət sahələri erməni lobbisinin təsiri altındadır. Həyat yoldaşım fransız olsa da Azərbaycanı çox sevir. Ölkəmizə dəfələrlə olub, Bakını və digər bölgələri yaxşı tanıyır. 44 günlük müharibə zamanı mən hərdən çox pis olur, özümü əlacsız hiss edirdim. 28 il öncəki kimi. O zaman müharibədən çıxıb Bakıda məskunlaşan uşaq kimi, axırıncı günədək Qarabağda qalan valideynlərim, qohumlarım, əskərlərimiz üçün çox narahat idim. Vətən müharibəsi dövründə də bu cür narahatlıq yaşadım. Uzaqda idim. Əlim vətənə çatmırdı. Hamı kimi gözüm ağlayır, qələbə xəbəri işləndi isə üzüm gülürdü. Şükürlər olsun, indi reallıq tam başqadır. Qarabağ Azərbaycandır, Şuşa Azərbaycandır. Artıq nə qaçqın var, nə məcburi köçkün. Bizim yolumuz haqq yoldur. Harda olmağımdan asılı olmayaraq,
Şuşanı varlığımla yaşatmaq istəmişəm və həmişə də bunu edəcəm. Elə buna görə də qızlarım Ulduza və Leylinin pasportlarında adlarının yanında Şuşa sözü də yazılıb. Bugün Bir Bax kanalında Fransada yaşayan Qarabağlı müğənni Təranə Allahverdiyeva haqqında məlumat aldınız. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.